Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün Milli Məclisdə qadınlarla kişilər arasında pensiya məbləğində fərqin aradan qaldırılması təklif edilib. Qeyd edilib ki, inkişaf etmiş ölkələrdə qadınlarla kişilər arasında pensiya məbləğində fərqin aradan qaldırılması üçün xüsusi əmsallardan istifadə olunur. Bu Azərbaycanda bu praktika tətbiq edilə bilərmi? Biqaz xəbər verir ki, məsələ ilə bağlı Trendin suallarını cavablandıran iqtisadçı ekspert Eldəniz Əmirov bildirib ki, qadın və kişilər arasında pensiya məbləğində fərqin aradan qaldırılması təşəbbüsünü bir mənalı olaraq yüksək qiymətləndirilir. Burada bir neçə məqam var. Bütün hallarda qadınlara xüsusi əmsalların tətbiq edilməsi o ölkələrdə tətbiq edilir ki, həmin ölkələr inkişaf etmiş ölkələrdir və O ölkələrdə pensiya məbləği yuxarı olaraq formalaşdırılıb. Hazırki məqamda Azərbaycan da bunu tətbiq edə bilər. Amma burada bir məsələ var. Bu hesab edirəm ki, pensiya üçün ciddi həcmdə daha çox vəsaitin sərf edilməsinə gətirib çıxaracaqdır. Bunun da əsas səbəbi qadın və kişilər arasında orta ömür uzunluğunun fərqli olmasıdır.